Qətərdə Doha Expo 2023 Beynəlxalq Bağçılıq Sərgisində Azərbaycanın Milli Günü keçirilib. Tədbirdə ölkəmizin Expo sərgilərindəki təcrübəsi, eləcə də Doha Expo 2023-də uğurlu iştirakı barədə müzakirələr aparılıb. Əməkdaşımız Süleyman Həmidovun reportajı. Tədbirin rəsmi açılış mərasimindən öncə Prezidentin köməkçisi Anar Ələkbərov, Qətər Əmirliyinin dövlət naziri Həməd İbn Əbdülləziz Əli Kuvari və ölkənin mədəniyyət naziri Şeyx Əbdürrahman İbn Əhməd Əltani ilə görüşdə ölkəmizin Expo sərgilərindəki təcrübəsi, eləcə də Doha Expo 2023-də müzakirə olundu. Sonra tərəflər Azərbaycanın təbiəti və tarixi abidələrini əhatə edən fotosərgi ilə tanış oldular. Doha Expo 2023-də təşkil olunan Azərbaycanın Milli Gününə dövlət himninin səsləndirilməsi və bayrağın ucaldılması ilə start verildi. Çıxış edən Azərbaycan Prezidentinin köməkçisi Anar Ələkbərov Azərbaycan-Qətər münasibətlərinin qarşılıqlı hörmət və əməkdaşlığa əsaslandığını, bu kimi tədbirlərin ölkələr arasında əlaqələrin daha da inkişaf etməsinə töhfə verdiyini bildirdi. Öz növbəsinə çıxış edən Doha Expo 2023-ün baş komissarı Badr bin Omar Aldafa Azərbaycan-Qətər əlaqələrin bütün sahələrində inkişaf etdiyini, tərəflər arasında münasibətlərin genişləndirilməsində mədəni layihələrin əhəmiyyətini vurğuladı. Ölkəmizin bu il COP29-a ev sahibliyi edəcəyini xatırladan Badr bin Omar Aldafa dedi ki, Azərbaycan iqlim dəyişikliyi məsələləri ilə bağlı beynəlxalq müzakirələrdə davamlılığı və əməkdaşlığı yaxşılaşdırmaq üçün COP28-ə ev sahibliyi etmiş Birləşmiş Ərəb Əmirlikləri və COP30-u qəbul edəcək Braziliya ilə fəal tərəfdaşlıq edir. Daha sonra qonaqlar xalq artisti Azər Zeynalovun ifasının şahidi oldular. Azərbaycanın qədim xalq rəqslərindən biri olan uzun dərə isə izləyicilər tərəfindən xüsusi maraqla qarşılandı. Açılışdan sonra tədbir iştirakçıları Doha Expo 2023-ü Beynəlxalq Bağçılıq Sərgisindəki Qətər pavilyonuna baxış keçiriblər. Bir tam 6 milyon kvadrat metr ərazisi olan Doha Expo 2023 mərkəzi Doha'nın ən böyük parklarından hesab olunan Albitta parkında yerləşir. Burada ərazi ümumilikdə 3 zonaya bölünüb. Əyləncəli tədbirlərin keçirilməsi üçün ailəvi zona, müxtəlif konferans və iclasların keçirilməsi üçün mədəniyyət zonası, o cümlədən bir sıra pavilyonların təqdim edildiyi beynəlxalq zona. Bu dəki sərgidə ümumilikdə 70-dən çox ölkədən, həmçinin 20-yə yaxın təşkilatdan nümayəndə var. Qonaqlar daha sonra Azərbaycan pavilyonunu ziyarət etdilər. Burada xalçaçılıq, misgərlik, şəbəkə kimi xalq sənətkarlığı, milli geyimlər, eləcə də Qarabağ florasının tacı olan Xarı Bülbül gülünün gözəlliyi və muğam triosu nümayiş olundu. Hər bir ölkədə Azərbaycan günləri keçirtmək çox vacibdir. Çox vacibdir. Xüsusi əlbəttə Ərəb, müsəlman ölkələrində, çünki böyük mədəniyyəti göstərmək vacibdir və lazımdır. Bugün Qətərin Doha şəhərində Bu gün Qətərdə Azərbaycanla yanaşı Özbəkistanda mədəniyyət günləri keçirilir. Azərbaycanlılarla özbəylər eyni millətdən, lakin fərqli dövlətlərdən ibarətdir. Azərbaycanın pavilyonunu da ziyarət etdik. Gördüyümüz mənzərə onu deməyə əsas verir ki, Qətərdə Azərbaycana olduqca böyük maraq var. Çünki bu, qarşılıqlı hörmətə dayanan əməkdaşlıqdır. Pavilyonda həmçinin Azərbaycan mədəniyyətinə dair eksponat və məlumatlar yer aldı. Azərbaycan florasının zənginliyi təqdim edildi. Yeni bir dünya yaranır və bu dünyanın ən mərkəzi, ən mühüm ölkələrdən biri bizim ölkəmiz olacaq. Bu söhbət təkcə Qətərlə münasibətlər deyil. Bu, ayrıca bir dünyanın dünya ilə münasibətlərdir. Bu dünyada, bu hər cəhətdən ölkəmiz, vətənimiz qabaqcıl yerlərdədir. Tədbir Azərbaycan mətbəxinin təqdimatı ilə davam edib.